Yeni Hər kəsə izləyicilərimiz salam. Deməli qızlar, gəldim Fioraya. Dedim ki, bəs mən tətilə gedirəm. Mənə elə bir bədən spreyi verin ki, dənizə girim, çıxım, nə bilim çimim, çıxım, heç üstümdən qoxusu getməsin. Mənə Pinkin bu bədən spreylərini məsləhət gördü qızlarım. Dedilər ki, "Bax, bunu vur. Nə edirsən elə, yəni getməyəcək qoxusu. Həm çox yayıcıdır, həm qoxular dedilər çox gözəldir. İndi baxıram, bu nədir? Coco vanilla. Vanil qoxusunu mən sevmirəm. Ona görə direkt bunu eləyirəm. Buna baxın. Ay bu çox gözəldir. Sparkle berry. Fresh clean. Aa, tapdım. Mənim qoxum. Həqiqətən də. Oha, həqiqətən də çox fresh və cleandir. Mənlə bu tətilə gəlir qızlar. Siz də yaxşı qalıcı, belə yayıcı bədən spreyi axtarırsınızsa, bax Fiorada çeşidləri çoxdur. Bu orada hələ də var. Pinkin bədən spreylərini əldə eləyə bilərsiniz.